Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Qoy bunkerdə otursun, Biden Putin'in 20 samitini görmək istəmir. Ağ ev İndoneziyanı Rusiyanın noyabrda keçirilməsi planlaşdırılan 20 samitinə buraxmamağa çağırıb. Onlar Rusiya Prezidenti Vladimir Putin'i görüşdə görmək istəmirlər. Moderator az xəbər verir ki, bu barədə CNN məlumat yayıb. Ağ evdə başa düşürlər ki, İndoneziya Rusiyanın Ukrayna müdaxiləsindən əvvəl Putini tədbirə dəvət edib. Bununla belə bu samitə ev sahibliyi edən ölkədən öz dəvətini yenidən baxması xahiş olunur. Prezident Biden, Prezident Putinin 20-li iştirakına qarşı olduğunu açıq şəkildə ifadə edib, Bidenin mətbuat katibi James Psaki bildirib. İndoneziya sülhü bərpa etməyə çağırdı. 20 samitinə təkcə Rusiya deyil, Ukraynada qonaq qismində dəvət olunub. İndoneziya Prezidenti Joko Widodo Putin'in dəvətini təsdiq edərək İndoneziya 20'ni birləşdirmək istəyir. Parçalanmaya imkan verməyin. Sülh və sabitlik qlobal iqtisadiyyatın bərpası və inkişafının açardır, deyə Prezident bildirib. ABŞ isə Ukraynanın dəvət olunmasını alqışlasa da, bununla belə Ağ Ev 6 aydan sonra sammitin necə görünəcəyini proqnozlaşdırmağı öhdəsinə götürmür. Daha 6 ay. Odur ki, bunun necə olacağını bilmirik, indidən deyə bilmərik. Biz açıq və özəl olaraq öz fikrimizi bildirdik ki, Rusların bu işin bir parçası olması lazım deyib Saki qeyd edib. O həmçinin əlavə edib ki, Rusiya diplomatik danışıqlarda konstruktiv iştirak etmək hazırlığını heç cür nümayiş etdirmir.